Salam. Bugün Türkiye'de seçicilerde Recep Tayyip Erdoğan CHP partiyasına qalib gəldi. Hal-hazırda burada paytaxt sakinleri bu qələbəni qeyd edirlər. Siz öz fikirlərinizi bölüşərsiniz bu yüzden. Yani bundan sonra Azərbaycan-Türkiyə qardaşlığı hansı yolda inkişaf edəcək, hansı istiqamətlərdə? Bundan sonra bizi neler gözləyir? İlk öncə salam olsun bütün Türk dünyasına bu qələbə münasibəti ilə. Hal-hazırda biz Türk dövlətində, Türk qardaşlarımız keçirdi. Bu dövlətə, millətə bir başçı olaraq Erdoğan seçilməsi ilə əlaqədar olaraq biz Azərbaycanda bunu kutlayırıq. Bir necə deyərlər, qardaşımız olaraq, bir Türk dünyası olaraq onların o seçimi, bizim seçimimizi bu bizim tarixən bir yerdə olduğumuzu göstərir. Necə ki, ulu öndərimiz Heydər Əliyev babamız demişdi, bir millət, iki dövlət. Hal-hazırda onun biz davamçılarıyıq. Bu dövlətin də başında duran Ali Başkomandanımız İlham Əliyev cənabları və Erdoğan başkanımız bu qardaşlığı yaşadırlar. Necə ki, bizim çətin günündə bir yerdə olduğumuz kimi, belə bayram günlərində də, sevindli günlərində də həmişə bir yerdə olmalıyıq. Bizim bu yaxın müddətdə qazandığımız qələbəmizi necə ki, biz bir ordu olaraq, bir xalq olaraq döyüşdük. Bununla əlaqədar Türk qardaşlarımızın da bizim yanımızda oldu. Onların siyaları, puaları, necə deyərlər, gücü nəticəsində onlardan biz istifadə edərək düşmənimizə qalib gəldi. Bu bizə bir əzim verir. Əlbəttə ki, vaxtı üçün bizim 4 ildə, bizim o necə deyərlər, əliyalın olduğumuz halda böyük çoxlu şəhidlər verdi, ancaq torpağımızı biz vermədik. Biz bu Türk dünyasının bir şeyi var. Deməli, bu bayraq düşməməsi için oğullarımız can verir, şəhid olur. Bayraq düşməsin. Var olsun bayrağımız. Var olsun bayrağımız. Biz həmişə bayrağa da and içmişik. Bu bayrağımız düşməyib, düşmür, düşməyəcək. Düşmən bunu bilsin ki, indiyə nə qədər biz şəhid olmuşuq, öldürmüşük. Şəhid oluruq, öldürürük. Şəhid olacağıq, öldürəcək. Bu nə qədər düşmənimiz var, biz onu davam eləyəcəyik. Necə ki, bu qardaşlığımız var, heç bir qüvvə, heç bir güc bizim qarşımıza çıxa bilməz. Heç bir qüvvə bizim qarşımıza çıxa bilməz. Var olsun Azərbaycan xalqı, var olsun Türk dünyası, var olsun bu Türk dünyasını bir yerdə bir cəm eləyərək qardaşlığı yaradan Türk dünyasının başqanı Tayyip Erdoğanımız, var olsun bizim başqanımız İlham Əliyev cənabları. Hal-hazırdakı bu yolumuz bizim Turana doğrudur. Bu Turan yolu üzərində ola bilsin ki, qarşımıza müəyyən qüvvələr çıxsın. Biz bunları əzib keçəcəyik. Düşmən bilsin ki, xalqımız bilsin ki, su yatar, düşmən yatmaz. Biz indikindən də güclü olmalıyıq. Düşmən onu bilməlidir ki, heç vaxt o baş qaldıra bilməyəcək. Necə ki, bu qardaşlıq var, olub, olacaq. Bu Türk dünyası yaşayıb, yaşayır, yaşayacaq. Nə qədər ki, bizlər varıq, düşmən bir daha nəfəs ala bilməyəcək belə. Necə ki, hal-hazırda bizim azad elədiyimiz torpaqlarda yeni qurulma işlər gedir, orada abadlıq işlər gedir. Bu davam eləyəcək. İndiki son nəticələrimiz də bu Zəngəzur yolunun asılmasıdır. Hansı ki, bizə Türk dünyasında düşmən olan qüvvələr buna imkan vermək istəmir. Ancaq bu olacaq. Bu Zəngəzur yolu asılacaq, Turan yolu asılacaq, Qızıl Almiyə doğru. Var olsun Türk dünyası, var olsun Azərbaycan ordusu, Türk ordusu, bu qardaşlıq. Biz də öz qardaşımızdan güc alaraq bu 2020-ci ildə 44 günlükdə biz onu dünyaya göstərdik. Deməli, Azərbaycan Respublikası Şəhid Ailələr Əlilləri və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin Abşeron rayon təşkilatının sədri Hacıyev Salih və fəal üzvlərimizdən Nəsirov Tariyel. Biz hal-hazırda burada bir vətəndaş olaraq, Azərbaycan xalqı olaraq, Azərbaycanın bir oğlu olaraq burada biz Türk dünyasında qazanılmış bu qələbəni kutlayırıq. Var olsun Azərbaycan xalqı, Türk qardaşlığı.